Ağa ilə gəzirik Musavi küçəsində. Allah ağadan razı olsun. Allah kömək olsun. Gözəl günlərdir. Məscid isə məscid gözəl. Baba bura Sarı Təpədir. Baba burada durduğumuz yer Sarı Təpənin 4 yoludur. Baba bu Kuybişevə gedən küçədir. Bu məscidə gedən bizim küçə. Baba bu da Əzbevun bu tərəfi də. Yəni o 8 nömrəli məktəbə gedən küçə. Baba evdə qalıb dedi var tanıyar. Kimsə evi tanıyacaq baba evin. Bax burada dükan var idi o. Oxtagil, Xəqani Gil, Eşad Gilin bax dükanı idi. Və o tərəfdə Nizami Əmgilin küçəsi idi. Hamlet Əmgilin, Nizami Əmgilin küçəsi idi, evləri idi. Və buradan aşağı düşürdün, burada Rövşənin dükanı var idi. Buradan aşağı Ramız Əmgilin evi idi. Pəsərəyolu Ramız deyirdilər. Ondan aşağı, biraz aşağı Vahid Həkimgilin evi idi. Burada, bax, bura Qönçə müəllimə gəlin evləri idi. Qönçə müəllimə, Mübariz Həkim var idi, Ürək Həkim. Bu Mübariz Həkim gəlin evi babudur. Hə, bu Mübariz Həkim gəlin evidir. Aşağıda çörək satan Tamaranın evidir, bax ora. Ondan biraz aşağı Tarzan gəlin evidir. Bax, bura gedirdin, bizim, hə, bax, bu Dəlləxana var idi burada, dükan var idi. Bu, qabaqda, bax, rəhmətli Eldar Əmin parça dükanı var idi. Hə. Bax o Hacı Qabil Gilin evi deyəsən bax o Sıvaqlı evdir. Bax indi Sarı Təpədən yuxarı qalxırıq. Bax, burada o Kürt faxı olurdu. Kürt faxı yenilin evidir burada. Bax, bu, deyə, bax, bu qəlbi ev şey, Süleyman müəllim gəlin evidir. Bir növməli direktor olub, Süleyman müəllim gəlin. Bax, ora oydu. Bax, bura küçə idi, bir dənə Budakova gedən küçə idi, bax, bura. Bax, Nizami Əmgilin evləri Papam Velikin Nizami deyirdi. Bax, bura idi. Buradan üzü bu tərəfə. Bax, burada bir dənə. Burada indi bağlı yol qalmayıb. Bu ağ dərə tərəfə nədir o? Bax, bu düz yol elə bir ki, bax, bu Seyidliyə gedirdi də. Seyidliyə oradan qiyasdı. Keçi gedirdi. Nə bilim. Düz Şahbulağa, oradan düz keçirdi Maxsuddu, Bu Əhmətdi, Papıramət tərəfə. Xasının keçib gedirdim. Sonra kəngəri var idi orada. Aa, bax, bax, o sağ tərəfdə, bax, bu sağ tərəfdən, hə, o Şahbulağa gedən yoldur da bu. Buradan sağ tərəfə Süleyman Sahanədir. Sağa da, sola da Süleyman Sahanın küçəsi idi. Kamaz gedir, Şahba gedir. Orada işləmək... Hə, bax, ora Süleyman Sahanı, Süleyman Sahanı görəndir. Bax, burada görsənir də arxada, emisit hələ də görsənir, ağa, fikir. Hə, maşallah, maşallah. Aa, buradan baxırdıq, bax, buradan. Buradan baxırdın, elə bir ki, ağaçlar nəsə birləşmişsə bir-birinə, elə bir... Elə bir kahiyə girirdin, bax, elə bir şey idi. Nə iş, nə ağaçlar. Bura Süleyman Sahanidir də, Fota. Fota, bakma, Fota. Hə, Süleyman Sahanidir. Elnur, sizin məhlə qabaqda. Bax, burada Şükürün dükkanı var idi, Süleyman Sahanidir küçəsi. Qabaqda bizdən baxan Yalçın Gil, onun böyründə Cəsi Gilin evi idi. Ondan üzbəyüz, biraz qabağa Şünas Fəkimin evi idi. Biraz o tərəfə. Sabir Əmgilin evi idi, Mecdurov Baza. Hə, burada... Bax, burada yadımda qalan Eyşən Gilin evi idi, Hafiz Gilin, rəhmətli Cüvə Gilin. Buradan biraz qabağa gedirdin. Buradan qabağa gedirdin. Bir dənə də sola yol dönürdü, Seyidliyə. Deyicilə gəlir, bu da öl.
Yok yok, değil buradır. Bu bura, bu bura. Çok kaba gitmişsin. Elnur, bu Zakan Gül'ün evi var değil buralarda. Değil burada he. Hadi bu kısa seyitte gidin. O şey gidirdi, Şemgil Adada taraf. At yüz Şemgil Adada taraf. Seyitte gidir bak. Spuskaydı bura aralık he. Babam ehli. He, burada Elnurcu'nun məhləsi. Qabaqda sağda zapsa satan nizamı gəlir. Zapsa satan nizamı gəlir. Burada Ziba xala gəlir. He. Vaqif əmi gəlir. Ki nə idi polis işləri? Balastan əmi gəlir. He, Balastan əmi gəlir. Ondan sonra deyə bax, gedirdin qabağa. Adıcı məhlə. Prost girməyə biraz afasıdır. Dünyanın ən gözəl ekskursiyasıdır da bu. He, bax, burada əmi gəlir. He, belə işte. Bu da paşikti, paşik. Burada Ziba Xalagilin evləri var idi. Ya paşikti ya da anla. Ziba Xalagilin evi de baba buradaydı. Ziba baba bu